Bakı Şəhər Təhsil İdarəsi və Asan Radio təqdim edir. Mənim Məktəbim layihəsi. Bura mənim məktəbimdir deyəcəyiniz bugünkü təhsil ocağı paytaxtdakı 14 nömrəli tam orta məktəbdir. 1969-cu ildən fəaliyyətə başlayan məktəbdə əvvəllər tədris sadəcə rus dilində aparılıb. 1990-cı ildən Azərbaycan dilində də tədrisə start verilib. 2012-ci ildə əsaslı təmir olunaraq yeni və müasir görkəm alan məktəbin maddi-texniki bazası gücləndirilib, fən kabinetləri yenilənib, müasir avadanlıqlarla zənginləşdirilib, şagirdlərin rahatlığı, asudə vaxtlarının təşkili üçün imkanlar yaradılıb. 100-dən çox ixtisaslı müəllim şagirdlərin təlim-tərbiyəsi ilə məşğul olur. İntellektual yarışlar, müsabiqələr, fən olimpiadaları, idman turnirləri, musiqi festivalları, bütün bu qəbildən olan tədbirlərdə məktəb şagirdlərinin müxtəlif illərdə əldə etdikləri xeyli sayda nailiyyətləri var. Məktəb nəzdində fəaliyyət göstərən kiçik akademiyanın məktəbli alim və tədqiqatçılarının fəallığı isə məktəbin öz şagirdlərinin gələcəyinə olan ümidlərini daha da artırır. Ötən illərin uğurları ilə fərqlənən məzunlarından olan Almazın, Etibarın, Rüstəmin və onlar kimi yüksək nəticələri ilə ölkəmizin nüfuzlu ali məktəblərinin tələbələrinin yolları ilə gedən yeni yetmələri hələ çox olacaq 14 nömrəli məktəbin. Yəqin bu məktəbi çoxları tanıdı. Mənim məktəbimdir, dedi. Sizin məktəbi də təqdim edəcəyik. Asanı dinleyin, asan öyrənin. Bakı Şəhəri Təhsil İdarəsi və Asan Radio təqdim etdi. Mənim Məktəbim layihəsi.